tarixdə Abdullah ibn Məsləmə Əl-Qa'nəbi adlı şəxsiyyət olub, rahimahullah. Bu adam həm, üzr istəyirəm ifadəmə görə, avara, içki düşkünü, nə pisliyi istəyirsən bu adamda var idi. İçəndən sonra adam necə olur? İçki nədir? Murdar əməllərin anası. İçəndən sonra adam özünü apara bilmir. Günlərin bir günü yenə dostları ilə sövdələşir. Deyir ki, gələrsiz, yaxşı içməyə içkilərim var idi, oturaraq içərik. Və qapının ağzında oturur, gözləyir ki, dostları gələndə onları qarşılasın. Birdən baxır ki, uzaqdan bir dəstə gəlir. Bir 200-300 nəfər adam. Hamısı piyada gəlir. Bunların arasında, daha doğrusu önündə, birisi uzun qulağın üstündə gəlir. Heç kəs də onun önünə keçmir. Arxa tərəfdən yaxınlaşıb sualı verir, nəsə soruşur, geri çəkilir. Bu başa düşür ki, önündə gələn nəsə ayrı bir hörmətli şəxsdir ki, ona bu cür hörmət edilir. Yaxınlaşır cəmaata, deyir ki, bu kimdir belə? Heç kəs cürət eləyib ona yaxınlaşmır, önünə keçmir. Hörmətlə, sakit sualını verir, çəkilir kənara. Deyirlər, sən onu tanımırsan. Bütün xilafət onu tanıyır. Bu hədis alimidir. Şöbə ibn-əl-Həccəc, rahiməhullah. Abdullah deyir, nə? Hədis? El istehza ilə. Cahildir. Gəlir, keçir bunun önünə. Və uzun qulağın ofsarından dur, dayan görüm. Hədis alimsən sən. Cahilliyə baxa, hərəkətə bax, alimi olan hörmətsiz deyə. Alim də görür ki, cahildir, bu ilə nə danışacaq? Baş qoşmur ona. Deyir ki, eşitdim ki, sən hədis alimisən, mənə bir hədis danış görüm. Şöbə baxır ona təbəssümlə, deyir ki, sən hədis danışılmağa layiq adam deyilsən. Yəni, sən hədisə dəyər verən deyilsən, sənə nə hədis danışım? Abdullah çıxarır xəncərini, alimi vurmaq istəyir, deyir, hədis danışmasan, vuracam səni. Deyir ki, yaxşı. Bütün peyğəmbərləri, peyğəmbərimiz sallallahu aleyhi ve sellem rəvayət edir, danışır, deyir ki, bütün peyğəmbərlərin öz ümmətinə etdiyi nəsiyyət olub. Mən də o nəsiyyəti öz ümmətimə edirəm. Utanmırsansa, istədiyini elə. Abdullah elə bir silkələnir, artıq hidayət gəlir ona. Bu söz ona təsir edir. Peyğəmbər sallallahu aleyhi ve sellemin bərəkətli sözüdür, hədis. Qəlbinə yeriyir. Xəncəri qoyur, başını salışa, utanır həqiqətən də, dönür, çıxır, gedir. Gəlir evə, evdə nə qədər şərab şüşələri var, hamısını götürür, apalır, boşaldır zibilliyə. Sonra anasının yanına gəlir, deyir, anacan, mən əşyalarımı da toplamışam, səninlə də halallaşıb, vidalaşmaq istəyirəm. Deyir, oğlum, hara gedirsən? Deyir, gedirəm Mədinəyə hədis öyrənməyə. Anası da halallıq verir. O yaşda ya. O aləmdən çıxandan sonra gəlir Mədinəyə Malik ibn Ənəsin yanına, məşhur alim, hədis aliminin, rahimahullahın. Oturur onun yanında, başlayır hədis elmini öyrənməyə. O vaxta qədər öyrənir ki, o dövrün mühəddislərinin hamısı ona siqa deyir. Siqa, ən etibarlı. Yəni, hədisi danışdırsa ondan götürürlər hədisi. Tərəddüdsüz. Kifayətdir onun tələbələrinə baxsaq, kimlər ki, ondan hədis rəvayət edib. Ona baxsaq, biləcəyik ki, bu adam nə cür hədis alimi olub. Tələbələri, Buxari, Müslim, Abu Davud və digərləri. Rahimə.